Əziz tamaşaçılarımız, növbəti sujetimizdə Vəfa Dermatoloji və Estetik Klinikadayıq. Lala həkimə müraciət etmişəm. Mən istəyirəm ki, tamaşaçılarımıza məlumat verək. Artıq payız mövsümüdür. Bir çox izləyicilərimiz gözləyirlər ki, məhz payız mövsümü yaxınlaşsın və müəyyən prosedurlar var ki, onları ancaq payız mövsümündə icra etmək olar. Bax, bu barədə istəyirəm ətraflı məlumatlar. Tamaşaçılarımıza çatdıraq. Elvira xanım, istərdim bugünkü mövzumuz olsun pigmentasiya. Çünki isti yay fəslində günəş vanası qəbul edən xanımlarımız, soliaridən istifadə edən xanımlarımız bəzən dəri qorunmasını unuduqlar. Və hal-hazırda bizə pigmentasiya ilə bağlı həddindən artıq çox müraciətlər var. Ümumiyyətlə, gendere nəzər salsaq, pigmentasiya problemini qadınlar kişilərə nisbətən daha çox bundan əziyyət çəkirlər. Ümid edirəm ki, bizim bu sujetimiz, qısa da olsa mənim dediklərim bu problemdən əziyyət çəkən xanımlar üçün dəyərli olacaq, marifləndirici olacaq. Ümumiyyətlə, pigmentasiyadan əziyyət çəkən xanımların əksəriyyəti düşünür ki, bu yalnız günəşin zərərli şüalarının təsirindəndir və yaxud istifadə etdikləri qoruyucu kremlər keyfiyyətsiz olub. Bildirmək istəyirəm ki, pigmentasiya, hiperpigmentasiya özü sadə görünsə də, orqanizma heç bir zərəri olmasa da, yalnız kosmetoloji bir problem olmağına baxmayaraq, onun yaranması birbaşa bir çox daxili orqanların disfunksiyasının pozulması nəticəsində baş verə bilər. Normalda pigment hər birimizin dərimizdə var. Melanin deyilən hüceyrələr, hansı ki bunların sintezi pozulduqda, normadan artıq sintez olunduqda, artıq dərimizin səthində, üz nahiyəsində, bədənin müxtəlif nahiyələrində, tünd rəngdə, ləkələr formasında üzə çıxır. Bunun da yaranması tək günəşin zərərli şüaları deyil, birbaşa daxili orqanların bəzilərinin disfunksiyasının pozulması ilə əlaqədardır. Məsələn, burada qeyd edə bilərik qaraciyər, böyrək üstü vəz, mədə altı vəzinin disfunksiyasının pozulması, mədə bağırsaq traktının pozulması, endokrin pozğunluqlar, hormonal dəyişikliklər, yəqin ki, siz özünüzdə müşahidə etmisiniz hamiləlik dönəmində yaranan ləkələri, daha sonra klimatrik dövrdə yaranan ləkələr var, yaşla bağlı yaranan ləkələr var, hansı ki, cinsiyyət hormonunun sintezi çox azalır, bununla ləkələr yaranmağa başlayır, daha sonra posttravmatik ləkələr var, məsələn, lazer aşılanmalarından, lazer prosedurlarından sonra, daha sonra hər hansı bir mexaniki zədələnmədən sonra yaranan ləkələr var. Bunları sadalamaqda məqsədim odur ki, əgər biz ləkə müalicəsi edəcəksə, öncə ləkənin bir patogenizini araşdırmalıyıq. Yəni, bilməliyik, hansı səbəbdən yaranıb ləkə. Ümumiyyətlə, tək ləkə problemi deyil, kosmetologiyada deyil, bütün tibdə müalicənin uğurlu getməsi üçün ilk öncə hər bir xəstəliyin patogenizi araşdırılmalıdır. Düzgün anamnez toplanılmalıdır, düzgün diaqnoz qoyulmalıdır. Bu zaman hər bir xəstəliyin müalicəsi uğurla aparılacaq. Baxmayaraq ki, ləkə problemi özü səbir tələb edən, vaxt tələb edən bir müalicə istəyir. Məsələn, ləkənin yaranma səbəbini biz araşdırırıq, bilirik ki, bu bir endokrin pozğunluqlar nəticəsində, endokrin sistemin xəstəliyi nəticəsində yaranan ləkədir. Bu zaman biz artıq adekvat olaraq bir endokrinoloqla çalışırıq və yaxud ləkə mədə bağırsaq traktının pozulması nəticəsində yaranıbsa, bir gastroenteroloqla birgə adekvat olaraq çalışırıq və uğurlu nəticə əldə edə bilirik. Lala xanım, başda Vəfa Dermatoloji və Estetik Klinikanın rəhbəri Vəfa xanıma çox təşəkkür edirəm. Çünki hər zaman məhz bu klinikada kosmetoloji prosedurlar dünya standartlarına uyğun həyata keçirilir və bu üsullardan da bir çox üsullar var ki, hal-hazırda dünyada çox məşhur üsullar var. Yenə də Vəfa klinikasında mükəmməl şəkildə peşəkar həkimlər tərəfindən həyata keçirilir. Sadaladığınız, qeyd etdiyiniz ləkələri
hansı üsullarla müalicə etsək daha ehtiyatlı olar? Ülvi xanım, ləkə müalicəsində biz ləkənin yaranma səbəbini, ləkənin dərinliyini nəzərə alaraq hər bir pasiyentə individual olaraq müalicə təyin edirik. Daha çox üstünlük verdiyimiz prosedurlar fotonalazerdir, hansı ki bu patent bir texnologiyadır. Fotonalazerlə etdiyimiz prosedur, ləkəyə qarşı etdiyimiz prosedur tam ağrısız, reabilitasiya dövrü olmadan tez bir zamanda nəticə əldə edə bildiyimiz bir prosedurdur. Lazer dalğaları birbaşa melanin hüceyrələrinə təsir edir və onları parçalayır. Nəticədə həmin hüceyrələr yerində yeni bir hüceyrələr yaranmış olur. Daha sonra istifadə etdiyimiz prosedurlardan PRP prosedurunu, ağardıcı mezoterapiyalar, peeling prosedurunu qeyd edə bilərik. Daha ağır ləkə, yəni daha gecikmiş, ağırlaşmış pigmentasiyalarda istifadə etdiyimiz prosedur hal-hazırda dünyada çox məşhur olan və tibbdə öz damğasını vuran, artıq bir neçə illərdir klinikamızda istifadə etdiyimiz kök hüceyrə prosedurudur. Ülviyyə xanım, siz özünüz də şahidi olmuşsunuz. Yaxınlarda bir pasiyentimiz var idi. Ocaqlı alopeciyadan əziyyət çəkirdi. Bu pasiyentə egzosom deyilən Vəfa xanım bir prosedur icra etdi. 3-4 həftə keçməsinə baxmayaraq, həmin pasiyentlərdə yeni saçların çıxdığının, qaş nahiyəsində tüklərin çıxdığının şahidi olduq bərabər. Ümumiyyətlə, kök hüceyrə proseduru tək ləkə problemində deyil, çapıqlarda, üz dərinin cavanlaşmasında, saç tökülmələrində, hətta klinikamızda onurğa xəstəliklərində də istifadə olunur.